hadiseler onları yine tokuşturdu. Hollywood'dan gelen ay günü bu devdebeli avtomobil karşıladı. Gece saat 3'tü. Atı ve magazin bu defa da havalimanındadır. Ama biz bugün dünya ulduzunu yok, yerli ulduzumuzu karşılamak için gelmişiz. Bak bu gördüğünüz devdebeli avtomobil de ile Aygün Kazımova için geldik. Ertesi gün, gün keçir verilişinə gələn Röya da eyni avtomobildə göründü. Eyni maşın, iki rəqib ulduzu yenə toqquşdurdu. Röya bu oxşarlıqdan xəbərsizdi. O, hətta bu avtomobilin tarixçəsində danışdı. Bu, mənim çox yaxın dostumun maşınıdır və bunu bizim toy günümüz almışdı özünə. Və bizim toyumuza birinci sürüb gəlmişdi. Biz toydan sonra anamla ona minib qayıtmışıq. Ona görə bugün dedim ki, ver maşını bizə, bizimdir. Çünki qonağımız vardı, həm rahat gələk, başa düşdün, həm biraz fərqli olsun deyən. Bir avtomobilin iki adaqlısının olduğunu görən Röya digər avtomobilə əyləşərək məkanı tərk edir. Amma getməzdən əvvəl ATV magazinə səmimi etiraf edir. Həmişə biləsiniz ki, mən ən yaxşı işlərimi sizə təqdim edirəm, siz də onu adamlara çatdırırsınız. Siz də mənim üçün çox əzizsiniz. Mənim mahnılarım hamısı da qurbandır. ATV magazin.